İzləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Sumqayıtın Çerkası küçəsində avtomobil piyadanı vuraraq öldürüb. Ox24.com-un məlumatına görə 12-ci mikrorayon sakini 2006-cı il təvəllüdlü Ceyhun Cavadovu VAZ-2107 markalı avtomobili vurub. Onun meyti adiyyatı üzrə təhvil verilib. Hadisəni törətməkdə şübhəli bilinən sürücü qəza yerindən yayınıb.